şəxsi kabinetin hesabxanasında gördüğünüz gibi sol tarafta birinci funksiya var. Onlardan birincisi məbləğin hesab əlavə edilməsi. Biz şəxsi kabineti əgər ödəniş terminalı vasitəsilə artırmışıqsa, düzdür, avtomat şəkildə balans artır, lakin balans artmadıqda ödəniş qəbzin üzərində olan 16 rəqəmli kodu mafixaniyyat daxil edərək hesab artır düyməsini sıxmaqla balansımızı artıra bilərik. Hesabı əlavə edilmiş məbləğlər mən müxtəlif tarixlərdə öz şəxsi kabinetimə artırdığım məbləğlər göstərir və onun kodu sol tərəfdə göstərilir. Hesabdan istifadələr öz şəxsi kabinetin balansından digər abonentlərin balansına köçürmələr etmişəm. Onların kodu, yəni təyinatı, hansı abonentin balansında pul ödəmişəm, onların ad soyadı, məbləğlər, tarix və saat öz əksini tapmışdır. Eyni zamanda aşağı hissədə mənim imtihan, hansı imtihanlarda iştirak etdiyim və ödədiyim məbləğlər öz əksini tapmışdır. Digər şəxsin hesabına köçürülmə. Burada biz istədiyimiz bir abituriyentin şəxs kabinetinin nömrəsini daxil edirik. Şəxs kabinetinin nömrəsi isə yuxarı sol küncdə fikir versəz kabinetin nömrəsi ixtiyari bir abituriyentin nömrəsini daxil edirik və onun vəsaitini artıra bilərik. Məsələn, mən hər hansı abituriyentin şəxs kabinetinin nömrəsini qeyd edirəm və öz parolunu daxil edirəm. Və daxil düyməsi, davam et düyməsini sıxıram. İstədiyim məbləği daxil edirəm. Məsələn, 10 manat və daha sonra növbət düyməsini sıxmaqla digər şəxsin balansını artıra bilərəm. Ödəmə kartı funksiyası fəaliyyət göstərmir. Bank kartı vasitəsilə ödəmə mən ayrıca video şəklində bank kartı vasitəsilə ödəniş etməyi göstərmişəm. Həm hökumət ödəniş portalı, həm də AsanPay sistemindən bank kartı vasitəsilə ödəniş etmək mümkündür. Daha sonra isə ödəmə üsulları. Biz öz şəxsi kabinetimizin vəsaitini müxtəlif üsullardan istifadə edərək artıra bilərik. Bunlardan biri AsanPay hesaba hökumət ödəniş portalı vasitəsilə onlayn şəkildə həyata keçirmək mümkündür. Digər tərəfdən ExpressPay ödəniş terminalı, eyni zamanda AsanPay ödəniş terminalları və EgoPay ödəniş terminalları vasitəsilə bu ödəniş həyata keçirə bilərik. Onların yerləşdiyi ünvanlara baxmaq istəsək, onların üzərinə sıxmaqla hansı ünvanlarda yerləşdiyini, eyni zamanda AsanPay-in ödəniş terminalları Asan mərkəz xidmətlərində mövcuddur. Eyni zamanda EGO ödəniş terminalı yerləşdiyi ünvanlar. Və biz bu üsullardan istifadə edərək öz şəxs kabinetinin balansını artıra bilərik.